Aşıq Hüseyin Şəmkirli 1811-ci ildə Şəmkirin Qapanlı kəndində anadan olmuşdur. Daha sonradan köçərək Qaraca Əmirli kəndində məskunlaşmışdır. Aşıq Hüseyin mollalarla zidd getməyi və Dinmə Ver adlı şeiri və Reyhan nağılı ilə məşhurdur. Mollalar haqqında olan şeirlərini və Reyhan nağılını Çardaqlıdan olan erməni Aşıq Avakın dilindən Vəli Xuluflu qeyd alaraq folklor nümunəsi kimi yaymışdır. Dinmə Ver şeirini Çar hakimiyyəti dövründə kəndlilərdən, yoxsullardan, haqsız yerə yığılan vergiləri tənqid edən əsər olmuşdur. Lakin bu şiirin sözləri günümüzə qədər çatmamışdır. Aşıq Hüseyinin Azərbaycanlı şagirdlərindən başqa bir neçə də erməni şagirdləri olmuşdur. Çardaqlı Aşıq Mikiş, Aşı Avaq, Aşıq Mikiş bütün ömrüncə Aşıq Hüseyindən ayrılmayıb 10 ilə gəzərmiş. Erməni və Azərbaycanlı aşıqlar arasında Aşıq Hüseyinin Mikişdən başqa yaxşı bilən yox idi. Aşıq Hüseyinin Reyhan nağılının mollalar haqqında olan şiirlərindən biri Çardaqlı Aşıq Avaqdan eşidilərək yazılıb. O biri mollalar və sənə nə şiiri Bozalqanlı Hüseyinin dilindən eşidilərək yazılmışdır. Aşıq Hüseyin Şəmkirli 1891-ci ildə vəfat etmişdir. Oğlu Aşıq Çoban da öz dövrünün məşhur aşıqlarından olmuşdur.